Zərərin azaldılması şəbəkəsi zərərin azaldılması proqramına dövlət dəstəyinin vəkilliyi layihəsinin icrası ilə bağlı media mərkəzində mətbuat konferansı keçirib. Layihə ölkədə narkotik istifadəçilərinin yoluxduğu xəstəliklərlə bağlı zərərin azaldılması tədbirlərini əhatə edir. Layihə 2002-ci ildən həyata keçirilir və hər il orta hesabla 4000 narkotik istifadəçisini əhatə edir. Azərbaycanda AIDS-ə yoluxanların 65%-i narkotik istifadəçiləridir. Dünyada AIDS-ə yoluxmada artım dayanıb. Hollandiya və Fransada narkotik istifadəçilərinin AIDS-ə yoluxma halları qeydə alınmır. Amma Azərbaycanda AIDS-ə yoluxma halları artmaqda davam edir, deyə zərərin azaldılması şəbəkəsinin rəhbəri Rüfət Nəsibov qeyd edib. O bildirib ki, ölkədə narkotik istifadəçilərinin sayı hələ də dəqiqləşdirilməyib. Rəsmi statistikaya görə cəmi 2300 narkotik istifadəçisi var. Bu rəqəm narkotik istifadəçilərinin real sayından dəfələrlə azdır. Bizim Bakı, Gəncə, Lənkəran, Şirvan və Hazqabul şəhərlərində apardığımız tədqiqatların nəticələrinə görə bu şəhərlərdə 40 min narkotik istifadəçisi var. Hesab edirik ki, ölkə üzrə tədqiqatlar aparılıb, narkotik istifadəçilərinin təxmini sayı müəyyən edilməli və onların xəstəlik risklərinin azaldılması üçün tədbirlər həyata keçirilməlidir. Qeyri-hökumət təşkilatları son illərdə orta hesabla 4000 narkotik istifadəçisi ilə işləyib. Onlar bir dəfəlik şprislərlə, spirtli safetlərlə təmin edilib. Müayinədən keçirilib, maarifləndirici işlər aparılıb, deyə iqtisadi tədqiqatçı Qubad İbadoğlu qeyd edib. Ekspertlər gələcəkdə zərərin azaldılması məqsədi ilə dövlət büdcəsindən vəsait ayrılmasının vacibliyini xüsusi vurğulayıblar. Azərbaycanda adam başına səhiyyə xərcləri üçün 65 manat vəsait ayrılır. Bu isə qonşu ölkələrlə müqayisədə belə azdır, deyə İbadoğlu bildirib.